120 nəfər Rusiya vətəndaşı Qəzza sektorundan təxliyə olunub. RTV-nin məlumatına görə bu barədə adı çəkilən ölkənin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zakharova Telegram kanalında paylaşım edib. Bildirib ki, onları gətirən təyyarə səhər saatlarında Domodedovo havalimanında inib. Məlumatda həmçinin müvafiq prosedurlardan sonra sərnişinlərin bir hissəsinin uşaq sağlamlıq və istirahət düşərgəsinə yola salınacağı qeyd olunub.